İcbari fərdi qəza sığortası sərnişindaşmaları xidmətini həyata keçirən hava, su, dəmir yolu və avtomobil nəqliyyatı vasitələrində olan sərnişinlərin həyatı və sağlamlığı baxımından olduqca əhəmiyyətlidir. Bu növ sığorta sərnişinə səfər zamanı zərər dəyməsinə görə sığorta təminatının verilməsi məqsədi ilə tətbiq edilir. Bu qanun hal-hazırda qüvvədədir və yalnız şəhər daxili və qəsəbə daxili nəqliyyat vasitələrinə şamil edilmir. Yerdə qalan adı keçən bütün hallarda tətbiq edilir. Qanunda son edilən dəyişikliyə əsasən 18 oktyabr 2022-ci il tarixli dəyişikliyə və müvafiq olaraq 12 noyabr prezident fərmanına əsasən bu növün elektronlaşdırılması təsbit edilmişdir. İndiyə qədər beynəlxalq sərnişin daşıması ilə məşğul olan sahibkarların fərdi qəza sığortası şəhadətnamə vasitəsilə fiziki qaydada yoxlanılırdı. İndi bu yoxlanış elektron informasiya sistemi vasitəsilə həyata keçiriləcək. Prosesə Daxili İşlər Nazirliyi nəzarət edəcək. Əvvəllər nəqliyyat vasitəsini sahibkar yaxud sahibi sürücü təqdim edirsə dövlət texniki baxışına, biz həmin şəxslərdən nəqliyyat vasitəsinin icbari sığorta olması haqqında şəhadətnaməni biz tələb edirdik. Lakin artıq yeni sistemə əsasən artıq mərkəzi informasiya sistemində nəqliyyat vasitəsinin icbari sığortasının olub-olmamağını biz görəcəyik. Belə deyək, sərnişin daşıma ilə məşğul olan nəqliyyat vasitələri, nəqliyyat vasitələrinin sahibləri artıq daşıdıqları sərnişinlərin fərdi qəza sığortalarını mütləq şəkildə texniki baxışda təqdim etməlidirlər. Ölkəyə gələn və yaxud da ölkədən gedən sərnişin daşıma ilə məşğul olan sahibkarlar bilməlidirlər ki, daşıdıqları sərnişinlərin fərdi qəza sığortası olmadığı halda həmin nəqliyyat vasitəsinin texniki baxışdan keçməyi mümkün olmayacaq. Ona görə də texniki baxışdan gəlməmişdən öncə icbari sığortanın olması çox vacibdir. Bəzi sürücülər texniki baxış zamanı nəqliyyat vasitələrindəki nasazlıqları aradan qaldırmaq üçün onlara verilən 20 gün müddətinin sonunda avtomobillərini yoxlanışa gətirirlər. Bu da avtomobillərin texniki baxışdan keçirilməsinə əlavə problemlər yaradır. Ona görə də Daxili İşlər Nazirliyi vətəndaşlara texniki baxış üçün vaxtında müraciət etməyə məsləhət görür. Elmir Məmmədov, Zaur Bayramov, Zaur Dadaşov, Mümtaz Xəlilzadə, ATV Xəbər.